İlham Əliyevdən yazmaq olmaz, onun ailəsindən yazmaq olmaz, araşdırmalardan yazmaq olmaz, böyük nazirlərdən yazmaq olmaz, ondan sonra ailə biznesindən yazmaq olmaz, offshore-dan yazmaq olmaz, JEK müdürlərindən yazmaq olmaz. Problem mövzuda deyil, problem necə yazmaqdadır. İstənilən mövzunu gərək, söhbət yəqin ki, ilk növbədə tənqidi mövzudan gedir. Əgər tənqidi mövzudan gedirsə, sən tənqidi ilə yazmalısan ki, tənqid etdiyin adam da səni eşitmək istəsin. Bugünə kimi hansı mövzuda istəmişəm, o mövzuda da yazmışam. Bir jurnalist ki, ümumiyyətlə heç bir mövzudan yazmadan, yazmaqdan çəkinmirəm. Sadəcə olaraq o mövzunun nə ilə nəticələnəcəyi yazıdan sonra o məni maraqlandırır və ondan çəkinə bilərəm. Yəni, öz təcrübəmizdən deyək ki, bəzən icra başçısından yazanda belə baş prokurorluğa çağırılmışıq, bəzən insanların sosial mövzularla bağlı etirazlarından belə yazanda çağırılmışıq.